Bu reallığı bilen dünya fərqindədir və dünya ekspertleri dönə-dönə dönüb dünya ölkələrinə tövsiyə edirlər. Bu bir il içərisində ən azından, gələcəyi bilə bilmirik. Amma ehtimal olunan bu bir il içərisində indidən hazır olun. Bütün iqtisadi fəallığınızla birlikdə tibbi reallığı nəzər alaraq bütün sahələrdə sürətli bir şəkildə çevik keçişlərə, yəni qapanmalar və açılmalara, ümumi qapanmalar yerinə lokal bölgələrdə ola biləcək alovlanmaları görərək lokal problemin həll istiqamətində sərt karantin rejimlərinə keçilməsi kimi yolları seçərək nəzarət alınan epidemioloji vəziyyəti gördüyünüz anda yenidən normaya dönmənin sürətli bir şəkildə keçişi əlbəttə ki, gələcək işıqlı günlərə daha az itki ilə çıxmamız üçün zəmin yarada bilər. Mən şəxsən karantin rejiminin sərtliyi ilə yumuşaqlığı arasında müqayisədə mən daha çox yumuşalma yönündəyəm. Amma buna baxmayaraq unutmamaq lazımdır ki, qərar verici bir pozisiyada olduğun zaman gələ biləcək zərərin verə biləcəyi təsirləri bildiyin zaman bəzən insanların qəbul etməsində çətinlik çəkən qərarlar vermək məcburiyyətində qalınır ki, bu əmin olun ki, Azərbaycan deyil, dünyanın bir çox ölkəsində var və eləcə də bilirsiniz ki, cəzalardan hər nə qədər şikayət etsək də, əlbəttə ki, bu xoş deyil. İnsan azadlıqlarına qarşı olan münasibətdə problemlər yaradır, amma Avropada və yaxud dünyanın elə ölkələri var ki, qonşu ölkələrdə, yəqin ki, Gürcüstanın yadınızdadır. Gürcüstanla Azərbaycanın cəzaları arasında 5 qat fərq var idi. Və həmin dönəmdə hətta bir qısım insanlar da cəza günahlandırırlar ki, bizdə 5 qat olsa Gürcüstan kimi rəqəmlərimiz yaxşı olacaq. Sonra bəlli oldu ki, heç də dəyişən bir şey olmadı. Çünki Gürcüstandakı epidemioloji vəziyyət bizdən qat-qat daha ağır vəziyyətə gəldi. Ona görə burada mütləq doğru və mütləq səhv olmadığı müddət içərisində hər bir ölkə qızıl ortanı taparaq, necə deyərlər, lor dildə desək, nə şiş yansın, nə kebab yansın, yəni iqtisadiyyatın böyük zərər görməməkdən. Hər bir ailənin iqtisadi və sosial mədəni maraqları ilə birlikdə onların sağlamlığının qorunması istiqamətində də ola biləcək ümumi təhlükənin tərəzidə hesablayaraq ortaq qərarlar verirlər və ümidvarıq ki, bundan sonraki ən azından bir il içərisində hələ dalğalar olacaq. Bundan əmin olaq. Çünki cəmiyyətin, ümumiyyətlə, dünya populyasiyasının 70-80%-nin peyvəndləmədən keçməsi bir ildən əvvəl bitəcək deyil.